Səhər saat 8 radələrində sərnişin avtobusunun iştirakı ilə yol nəqliyyat hadisəsi baş verib. Pirşağı çimənliyi istiqamətində hərəkətdə olan 10TG828 nömrə nişanlı avtobus idarə etməni itirərək 99SP476 nömrə nişanlı Hyundai markalı avtomobillə toquşub. Daha sonra isə idarə etmədən çıxaraq yaxınlıqdakı daş hasarı aşırıb. Hadisə şahidlərinin sözlərinə görə avtobusda sürət yüksək olub və bu səbəbdən dayana bilməyib. Qəza sonrası ətrafa ciddi ziyan dəyib. Hyundai markalı minik avtomobili yararsız hala düşüb. Qeyd edək ki, son dönəmdə texniki nasazlıq ucbatından Bakı şəhərində sərnişin daşıma ilə məşğul olan avtobuslarda tez-tez yol nəqliyyat hadisəsi baş verir. Bakı Nəqliyyat Agentliyi uzun müddətdir ki, avtobusların yenilənməsi ilə bağlı daşıyıcı şirkətlərə xəbərdarlıq və məlumatlar versə də, hələ də Bakı şəhəri daxilində istismar müddəti bitən avtobuslar sərnişin daşıma ilə məşğuldur. Qəza əgər pik saatda baş versəydi, böyük bir faciə ilə nəticələnəcəkdir. Faktla bağlı araşdırılma aparılır.